Mayın 21-də Şəki şəhərindəki Abad Keramika və Tətbiqi Sənət Mərkəzində 1-ci Beynəlxalq Keramika Simpoziumunun açılış mərasimi olub. Tədbirdə şəhər rəhbərliyi, Abad Publik Hüquqi Şəxsin rəsmiləri, keramika ustaları və sənətsevərlər iştirak ediblər. Tədbirin açılışında bildirilib ki, Beynəlxalq Simpozium Şəkini dünyaya tanıtmaqla yanaşı, sənətin və sənətkarlığın inkişafında yeni bir mərhələnin başlanmasına səbəb olacaq. Diqqətə çatdırılıb ki, Şəki şəhəri 2010-cu ildə Azərbaycanın sənətkarlıq paytaxtı seçilib. 2016-cı il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan olunub. 2017-ci ildə isə UNESCO-nun yaradıcı şəhərlər şəbəkəsi siyasına daxil edilib. Şəki eyni zamanda Dünya Tarixi Şəhərlər Liqasının üzvüdür. Şəhərin tarixi hissəsində yerləşən mədəni irsin qorunub saxlanması məqsədi ilə 1967-ci ildə Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğu yaradılıb. 283 hektar ərazini əhatə edən qoruqda dünya və ölkə əhəmiyyətli bir çox abidələr bu günə qədər qorunub saxlanılıb. Şəki şəhəri və rayonu ərazisində dövlət mühafizəsinə götürülən 84 tarix və memarlıq abidəsi var. Eramızın 1-ci əsrinə aid olan Kiş Alban məbədi və 18-ci əsrə aid Şəki xanlarının sarayı dünya əhəmiyyətli abidələr siyahısına daxildir. Qeyd edilib ki, Şəki həm də sənətin və sənətkarlığın yüksək səviyyədə inkişaf etdiyi ərazilərdən biridir. Hazırda Şəkidə xalq tətbiqi sənətinin 18 növü üzrə 200-dən çox sənətkar məşğul olur. Tədbirdə çıxış edən Şəki Abad Keramika və Tətbiqi Sənət Mərkəzinin əlaqələndiricisi Mir Teymur Məmmədov keramikanın hər bir xalqın tarixində xüsusi rol oynadığını vurğulayaraq deyib. Keramika, tarix, kimya, fizika və yerin maqnit sahəsi kimi elmlərin ən qədim və düzgün daşıyıcısıdır. Keramika müasir elm aləmində, istehsalatda, tibbdə və insan həyatının digər sahələrində özünə möhkəm mövqe tutub. Çıxışlardan sonra Təbiətdən Tarixə adlı 1-ci Beynəlxalq Keramika Simpoziumunun iştirakçıları sənətsevərlərə təqdim olunub. 2 həftə davam edəcək Beynəlxalq Simpoziumda Azərbaycan, Türkiyə, Rusiya, Tunis, Bangladeş, Polşa, Ukrayna, İraq, İordaniya, Latviya, Braziliya, Norveç, Çexiya, Qırğızıstan və Monqolstandan olan 26 keramikaçı iştirak edir. Simpozium iştirakçıları Abad Keramika və Tətbiqi Sənət Mərkəzində yaradılan şəraitlə də tanış olublar. Açılış mərasimi bədii proqramla başa çatıb.